Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Müğənnə Afət Fərmanqızı video açıqlama yayaraq polisə müraciət edib. Oxu24.com xəbər verir ki, sənətçi adını açıqlamadığı xanım müğənninin ünvanını ittihamlar səsləndirib. Afət həmin xanımın adının hərfi ilə başladığını vurğulayıb. Adıma olmazın şeylərin söydürür. Çünki çəkilişdə stolumun başında manaf oturmuşdu. Utanmırsan balanın qabağına çıxacaq. Biz gözəl bilirik sən edirsən. Boğazı yığılmışıb. Yaşın 60'a çatıb hələ də xaric oxuyursan. Nə edəcək? Yalandan bir kişini öyrədəcək ki, denən afəti filan qiymətə gətirmişəm. Başqasının ərini gətirib evə salmışsan, sən niyə söyülmürsən? Nə etmişəm ki, məni söyürlər? Ən ucuz qiymətə toya getmişəm, niyə söyülürəm? Rəfiqənin ərini əlindən almışsan, sən niyə söyülmürsən?